Nə vaxtıdır qardaşımız Qarabağda oyunda olmur. Bir gözəl bir seyyah gəlsin sənin şərəfinə. Ha yaşa, gəlsin mi? Gözəl bir seyyah Rəhim müəllim nifasında. Ah yaram anam ah yaram anam Haştayam, ay elle çalıştayam. Haştayam, ay elle çalıştayam. Çağır anamı ya, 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 yanıma gelsin. Ölürəm son nəfəsdəyəm, çağır anamı yanıma gəlsin. Nə qədər ki dilim var söz demək istəyirəm. Nə qədər ki dilim var söz demək istəyirəm. Anamın üzünü görmək istəyirəm. Ana qucağında ölmək istəyirəm. Ana qucağında ölmək istəyirəm. Çağır anamı yanıma gəlsin. Deyirəm, ay yaşar, mənə nazım deyil, nə şan, nə şöhrət. Əvəzsiz şöhrətim, şanım, balamdır. Küllü varnatım, qızıl xəzinəm, mənliyim, balamdır, canım, balamdır. İblassız zəhərə dönər çörəyim, şah oğlu, şah olsam deyil gələyim. Susar dilcə yolluq, susar ürəyim. Damarım, dinim, canım, balamdır. İstərəm onlar üçün yaradım qurum. Evlad arzusuna mən naxış vurum.
çərəməm. Ay yaşar, mən sizinlə yorum. Müxtəsəri, dini imanım balamdır. Allah bütün balaları xoşbəxt eləsin. Tabiblər bilmədilər dərdim məni. Tabiblər bilmədilər dərdim məni. Çağır anamı yanıma gəlsin. Həyatdan üzməmiş hələ əlimi. Həyatdan üzməmiş hələ əlimi. Çağırın anamı yanıma gəlsin. Aman aman canım. Deyirəm ayələdim əllim, yaxşılığı tez götürdüm, kibriyimlə köz götürdüm, yer oldu ki söz götürdüm, balaların, balaların xatirinə. Cavanlıqda duyanmadım, nə doymam, heç də duyanmadım. Ay Elman, öz qazancımı özümə qıyanmadım, balalarım, balalarım xatirinə. Çalışdım ay nazir, yaxşılığı aşıyım. Elşad əmi, doğru, düzgün ad daşıyım. Ömür, ömür, vəfa et yaşıyım. Balaların, balaların xatirinə. Allah balalarınıza toy qismət eləsin, subaylarınızdan görəsiniz. Ey təbibim, daha yox dərdi də var, neyləyim? Ey təbibim, daha yox dərdi də var, neyləyim? Ah tutup yanmadan ismi de canım neyleyim. Gece ta süpe kadar ah falan etme dayan. Dayanıp da zeynemin ne bizde kanım neyleyim.
Qamçın səbəbi nə bəyər səkilə Təhvürəm ki səbəbi nə bəyər səkilə Axı dəyməyi bir kimsə Zəriyyədənim neyləyi Səbrədirəm şiir, hər an ihvan nəfəsim Ürəncə dövr eyləmin, dövr zamanım Dostlar, qardaş Gəlin itirməyə Dostlar, qardaş Ansızca sof deyildin Yaxın dostlar Dostu qalasından Bir kəndi bir daş Osuru qaparı hər səhəfəri Bizim dost itirən vaxtımız deyil Bugün elə bir tanımır məni Dünən adam bilib əl verdiklərim İlişə-ilişə keçir yanımdan Yalın ayaqlarına nal verdiklərim Kiminə dost dedim qəhər gətirdi Dedim Çinimdə gəz yəhər gətirdi Əli ilə sürfəmə zəhər gətirdi Ay yaşar, əlim ağzına pul verdiklərim Kiminə dost dedim, kiminə ata Əl attım dar gündə qoymadım bata İnanmazdım məni manata sata Ağır günlərində ay gündüz pul verdiklərim Qanana çəkəsən, qanana çəkəsən Zəhmət çəkəndə Qanmazda itməyə bircə tikəndə Görəsən, görəsən yolumda tikən əkəndə Xəcalət çəkdi mi, pul verdiklərim Bir kör həvdəmi tatana qədər Dünyada gəlib də gedər Hər şey gözür Dosta yetməyir Ay yaşar qardaş Bizim dost üçün Vaxtımız deyil